Hoppa, qıza bax ya, jivoydu. O, bu daş tanış gəlir mənə nəsə. Bu nədir? Oh, more marbles. Aa, daha çox şariklər. Sən onlardan bilirsən? Hardan bilirsən bunları? Bunları deyil, amma Midgard'da birkaç tane bulmuşdum. Harda? Annenin rəsimlərində. Amma bu... Qız şoka düşdü. Başqalar da var. Bunlar nədir? Bak, hadi. Deyən o şariklər nədir elə haqqı? Tiyazi. Hrodur? Hrodur. Hey, careful. Dikkat elə. Nədir ki onlar? Bara. Bara. Giants. Devlər. These belong to the giants? Bunlar devlərin idi. Bunlar divlərdir. Nə? Bunlar deyir divlərdir, devlər. Nə devləri? Qarar verəcəklərdi. Odin Jotunheim'in yolunu bulub onları katləməsini bəkləmək ya da ki saxlanmaq. Gizlənə bilərdilər ya da ki gözləyə bilərdilər. Babam ruhlarını bunların fısıldamalarına yardım etdi. Bunlara fısıldamalarını. Ruhlarını bunun içine yerleştiriblər devlərin. Ölmədən öncə. Mənə əmanət elədi. Bunların içində sülh tapdılar, hüzür tapdılar. Artıq sənin sorumluluğundadılar. Nə? Biz öz məsuliyyətin bizim üstümüzə yüklədi. Deyə, mən başa düşmədim. O şarik içində nə həng deyiblər var? Sure? Əminsən? Well, annemin gördüyü buydu, deyir. Heç də qaytarmaz. Zaman gəlincə nə yapacağını biləcəksən, deyir. Nə zaman? Bilmirəm. Üstümüzə atdı, dedi, bilmirəm. İt qızı. Gəyidə qaydaq. Bu çox böyük bir sorumluluqdur. Öyle ve artık sana ait. Çok büyük məsuliyyət deyir. Hey, yaxşısan? Hə? Yani hayır, galiba buraya kadar, deyəsən buraya kadardı. Bunları sənə verincə rolüm sona çatır. Mənimlə gələ bilərsən. Biz Odin'in bir yerdə dalaşardı bilərik. Yanında savacaq olsaydım, hikayem duvar resminin ortasında bitməzdi. Aa, kız əsəb oldu, pis oldu ki, mənim yəni rolum kəhanətdə şəklin ortasına qədərdir də. Yəni şəklin ortasına çatdıbsa, ondan sonra mən yoxum heç arada. Yəni heç bir rolum yoxdur. Qız ona görə pis olub deyəsən. Yəni Odinlə dalaşan yerdə sən yoxsan mənim yanında. Onda komandanı pozmalıyıq, ayrılmalıyıq yəni. Deyilmi? Mavi daşı da qoydu ora. Qara daş var, mavi daş var. Bizdə 2 dənə idi. Gidelim artık. Birinci mavi oyunun əvvəlində idi. Qaradaş şeyin içində tapdıq. Şəklin içində. Çoxlu da burada verilir. Diyardakıları ən yüksək zirvə. Görürsən neçə dənə div var idi orada. Jotunheim'i geçen gelişimdə babama getmişdi. Devin parmaqlarını bilirsən. Annemin küllərini sərtmişdim. Asırlar keçmiş gibi geliyor. Hey, bax. Aptal bir duvar rəsimi yüzündən hikayenin bitməsi gerekmez. Düz deyirsən, planlarım var. Yani hikayem sadece devlere göre bitir. Peki neyim ben bəs? Neyim bəs? Dost mu? Peki dostsan yallaya dön. Dur hissedin. Neyi? Şuna bir el at, yallaya dönməliyiz. Bir terslik var. Nəsə düz işləmir. Divlərin şariklərini verirlər bizə. Deyir ki
Yalla. Ey, Angorda, kömək eləyərsən? Yaxşısan? Olamaz. Loki, nə olur? Sorun yox, həll eləyə bilərəm. Bo! Bo! Sən nəsən? Bu şeydə var idi, əvvəlki... əvvəlki qadoflarda var idi bunlar. Bunlarla dalaşmaq çox çətin idi. Yəni, adi şeylər arasında. Elə eləyək də. Bunlarla dalaşmaq çətindir yəni. Görürsünüz, çətindir. Yəni, onda belə eləyək. Qopardıq biraz bunlar. Nə var? Bir dənəsi bayaqdan döşə qutarmır. Nə bax. Buna bax, ey. Küçük. Angurboda, hara getdin? Yıldarı kəritəsi. Hey, yuxarı, yaxşıdır inəm ondan. Hə, yalla yaxşıdır, bağışda. Hə, yəni bu bir yer, yəni bu bir yerlər şariklər. Devlərdən geriyə bir tək qalan bunlardır. Hamısı o deyil. Bəziləri itib. Amma harada ola bilərlər? 9 diyarda deyillər, bildiyimiz qadarıyla. Divlərin bəziləri itib, bəziləri şariklərdir. Qalan, ya, vso, yəni, o, məlum məsələ bunlardır. Deməli, elə bil ki, Odinin gəlməyini gözləmək variantı var idi. Ki, gəlsin Odin onları qırsın hamısını Jotunheimdə. Ya da ki, gizlənmək. Onlar da gəlirlər, özlərini şariklərə çevirlər. Daha doğrusu, bunun atası çevirdi onları şarikə, onların istəyi ilə yəqin. Və, amma Jotunheim onsuz da Odin yol tapa bilmədi. Çünki bağlıydı hər yer. Biz tapmışdıq. Onlar da şarikə dönüşdü. Qalanlar da itib. Deyir ki, 9 diyan heç birində yoxdur. Fara, hə. 9 diyan heç birində yoxdursa ola bilər zamanda itiblər haradasa. Gidəcəyimiz yer ora sonra. Nə düşünürsən öylə? Hər kəs bu yeri uydurma sanırdı. Çox şoka çözəklər. Loki, demir ormandakin kimsəyə bahs edəməzsin. Babana belə. Burayı güvəndə tutan ən böyük şey Odin aramıyor oluşu. Büyülərin vahşi yaşamı uzaq tuta bilir, amma az qarda aramaya gəlsə... Geçdim. Üzür istəyirəm. Kimsəyə demərəm. Vəbşəm, heç kimi deməməliyik. Desə, çünki Asgard gəlib tapa bilər bunu. Odinin ümumiyyətlə bu dəmir ormandan xəbəri yoxdur deyə gəlib buralara girmir onsuz da. Şehirlər vadisi. Simli ki, deyən, o. Harunqı buna ağac evi, nə isə işinə. Bura nədir? Ha, Pola, aç. Mimiri yalan belinə. Atnu, konuğumuz var. Bu nədir ha? Tülkü. Oo, gülə gülə. Meyvələrdən yığıram da, birdən lazım olar. Nəysə, liderlərin notdur. Kimdən söz gedir? Canavardan? Qız nəsə bizə yola verdi, Lina. Ağarır bu. Düşürük burdan aşağı. Nə tez düşdü ə qız. İdinin obruğu. İdinin obruğu. Obruq nədir? Gül. Mükəmməl. Qıza gül verəcək. Hey. Baxsana mən. Çiçək mi öldürdün? Şey, mən bir hədiyə. Sağ ol, amma səndə qalsın. Ay da, qız nətər içində qaldı oğlanın. Qıza görə. Nə pisində qaldı, ə? Ha, nəsə xırıltı var. Burası çox qaranlıq. Ümkən bir düzəldim buranı. Oha! Nəsə, nifrət edirəm bu balacalara. Yenə Atrey var idi, Afto Ayin var idi. Çüp eləyirdim, şey eləyirdim. Aha, orada şeylər var. Bunu da partlar. Bunu da yandır.
Oha, bu nə dala? Nəsə bunlarla dalaşırıq, gəl. Bunu da yandır. Qəşək. Burada heç nə yoxdur. Bu nədir belə? Məqsəd nə idi bilmirəm, no. Yandır onu da. İşte bu, diyan, diyan, diyan. Bunu da yandır. Oha, nə qarma qarşıq yerdi. Yandır. Bir dənə də belə. Oha, oha! Bu nədir ala? Sandıqdan gözləmirdik belə şey çıxsın. Birinci bölümdə xatırlayırsınızsa God of War 1-də sandığı açanda içindən şey çıxmışdı, o Draugr, vəhşilərdən biri. Bu da ona deyəsən göndərmə idi. Aha, yenə. Yəni, yuxarı çıxdıq, bunu başa düşdüm. Aç, partlat bunu. Aha, yenə gəldi. Aa, yuxarıdan gəlirlər. Gözlə, qırmaq lazımdır bunu. Hop. Bunun yuvasına bağlı. Ha, qalanını yox eləməliyik deyir. İki dənə qalıb. İki dənə qalıb. Onu bildim, ok. Burada bunları götürmək üçün gəlmişdi biz. Çertik gümüş. Onu bildim. Bu da belə. Burada kaybolmaq çətin deyil mi? Çətin deyil yəni. Hə, yol taparaq. Az gəl görüm, amıq utanma. Utanma. Amıq utanma. Qaçdık. Bir-birlərini məhv elədilər. Nəysə, gözdə onlar partlasını. Burada çox daha sərin deyirəm. Oha, bu nədir? Deyir Midgard-ı deyirik, ziyarət eləməlisən. Orada daha sərindir. Ha, o tərəfdən quru quruq getməliyəm, ora ne desə. Aha. Başladıq. Necə zəhləm gedir bu varlıqlardan? Yerin altına girən, qoymurlar tez-tez öldürək. Hələ tüpürməkləri var, yerin altına belə girməkləri. Neyse, içinə qox. Yandır az yandır, yandır, şıxlar yandır. Bu tərəfdə arasa getməli şeyləri tapmaq üçün sandığı. Qəşək! Davay, dalaş! Bu nədir? İrfan tomları. Hər yerdə axtardığımız. Biz axtarmıq da qəsdən, prosto qarşımıza çıxırdı. Buradan çıxa bilərəm arasa, yox. Bura vəsio, bura dalandı. Bura dalandı, bura dayı çıxa bilmirik. Buradan çıxa bilirik amma. Deyəm, burada olmuşuq onsuz da. Qəşək! Yerin altında gəl, çıxdı xiyar. Qəşək, imkan vermədi girsin yerin altına. Bu nədir? Götür. Aha, bizi gözləyirmiş o. Ah, gör bir dənəsi dəydi. Bunu ancaq belə spamlayasan zərbələrlə. Nəsə var, vermədi işinə. Deyən o sandığı götürməliyəm mən. Ruslar tərəfdə idi, yadımdan çıxdı. Buranı keçmişik. Buradan düşdük. Getdi qarşı tərəfə. Bax, buna bax, burada var partlatmalı olduğumuz nəsə. Aha.
Yer var ama vura bilmirəm. Yani çatmır oraya elə bil. Aa, buralara çıxmaq olmur. Peki bu yuxarıdan, yuxarıya necə çıxmışdıq oradan? O yuxarıya nətər çıxmışdıq? Buradan. Ha, buradan çıxmağına çıxmışdıq bir. İdeyan var yaxşı. Bəlkə məndən gələsən hara? Midgarda, hər yerə. Hara olur olsun. Yaxşı fikir olduğunu düşünmürəm. Mənim heyvanlarım mənə ehtiyacı var. Amma təşəkkürlər təklifim üçün. Buna bak, divardakına bak, buna bak. Sağsan amıq. Yox, ölüymüş. Qəşəy yol açdıq burada. Pso. Burada da nəsə var. Ha, yuvanın biri oradadır. Mənə gəldi ki, buralarda yaxında bir dənə də yuvadan var. Məncə də. Prosta, prosta, gözlə. Ay, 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 ay. Bunu vurmalıyam, o tərəfdən getməliyəm. Bu tərəfdən yer yoxdur yerməyə. Qıza bax, top kim oynadı. Partiyanları yaman şeylə, mazqi söhbətdir. Neçə qaldı? 3, 4. Bir dənə qaldı. Yaxşı, yaxşı, atırıq, sakitək. Vso, bu da qaldı. Yəni, bu da getdi. Burada bunu götürdük, bilmirəm niyə. Aç görün burada. Qəşək, düz bunun yanına gəldik. Lazım olan yerə. Bayaqdan buranın yolunu axtarırım. Runik təsir aksesuar, runik özelliklere sahip yetişimi, Şahin Habrok'un soyuna ait pensə, neyse, neyse, qəşək bir şey söhbətdir. Neyse, uzun bir adı var, neyse, uzun bir izahı var, no, çox da önəm vermədim, getdik. Çünkü biz burada rəqiblər göçdük. Hop, hop, hop. Oha, oha, oha! Hop, hop, qəşək. Ay, yox, duraka, durak, ay, durak. Ay, öldürə bilərdim, ay, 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 içinə bəhməz, şiş yandı, kebab yandı, içinə bəhməz. Kraskala onu, kraskala, can aparmırmış kraska, mən də bayaqdan. Ən sevdiyin rəng hansıdır? Birini seçməyim şartdır, şartdır. Yo, yo, deyən gözəl. Mavi. Yo, bəlkə də yaşıl. Sarı da çox gözəl. Amma qırmızıyı nəsər ata bilərəm, neysə hamısını istəyir. Buranın başa düşdüm. Buradan sonra hara? Buradan gəldik. Oh! Nə daz? Bunda çıxır, belə çıxır ki, bu da getməli, hə? Buradan çünki döndük, qayıtdıq bura. Buradan iyisi gəlir, hə? İyisi dediyimiz sarı-sarı ışıqlar gəlir. Görürəm ki, buradadır. Aha, gəldilər, amıqlar. Ha, gözlə də amıq. Bir dənə də qaldı, bir dənə də qaldı. Biraz qaldı da amıq, imkan verin. Əsəbləşdim, bax. Məhv elədim mi? Ha, məhv elədim hamısını. Vay, bunu da başını qopar. Başını qoparmadı, mən harasınsa qopartdım, xəbərim olmadı. Xəbərim heç. Mənə gəldi ki, elə buydu, çox sağ ol. Daha yaxşısan? Hə, sayılır, gedək dönək geri. Hardan geri dönürdü, yapar da bizi nə olar, yadımdan çıxdı. Ha, sırf onları öldürmək üçün gəlmişdi, düşmüşdü, yoxsa nə? Başa düşə bilmədim. Getdik də getdik, çıx. Çıxırsan ki, yalanı yiyiblər, sümüklərcək. Oha, olamaz. Bir qısqıramı ya, yaxşı. Yuvalarınızı yıxmışıq deyə bozluq.
Taka, Aysal, Taka. Neyse, bununla xeyli dalaşacaq yani. Herba Ustra, Aysal, davay getdi. Aptek, Azərbaycanda hər ikinci aptek onsuda Herbadır. Aptek adını oxşadı. Aptek açmaq istəyən gəl burdan götürə bilər adlardan. Herba Ustra, nə bilim nə. Qaşək. Qaşək, təsarrufatı yoxdur artıq. Aha. Ayağından, arxasından, tötəşindən də dişlər, tötəşindən də dişlər. Fikir verin, dönüşmədə nəsə qəribəlik var. Şo, birazıq şundan, birazıq bundan, hə. Qaşək, xeyli material yığdıq. Yaxşısan? Bəsən, hə. Buradan çıxmaya hazıram. Buradan aradan çıxırdıq, yadımdan çıxıb. Bu nədir? Yay qabiliyyəti, keskin görük. Nə? Budur bizim indiki. Bu nədir? Yox, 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 yox. Bizdəki bu yaxşıdır. İsran şey. Hasar görsüz sərsəmlətmə verir bu. Oy, gözlə. Görsüz hasar bu çox verir bizdəki. Birinci. Bu amma sərsəmlətmə verir. Amma buna bax, yaxşı deyə. Oh, bəlkə bunu götürək isə təkə. Hasar yaxşı verir ona görə. Bir dənə də bunu gücləndirək. Şey oldu, əvəz-əvəz oldu. Zırhda nəyimiz var? Aksesuar. Runik təsir. Neyse, qırıl buradan. Ona incələməyə axotum yoxdur. Bir dəfə videodan kənar incələyərəm. Hə, davay, evə qaydaq. Bilirsən də, taleyimi öyrənmək bir şey danışmış, dəyişəcəkmiş kimi düşünürdüyüm. Amma hələ də özüməm. Sən hər zaman ki, özün olasan, Loki. Əsl məsələ qəbullanmaqdır. Bəsən qəbullandın? Deyəsən. Gəldiyimiz yoldan geri. Hə, yox, bu dəfə başqa yerinə. Bataqlıqdan geçib evə dön. Dönüş. Yaxşı, evə dönək, bölümü bitirək. Prosta evə nətərdir, haradan dönürük. Piyada. Hə, piyada gedirik. Dalaşıb eləməyəcəyik. Hə, yox. Piyada getməyəcəyik. Hə, bir şey soruşacaqdım. Annenin kahanətlərindən tüm devlər gələcəyə görə bilir. Bəziləri yuxularında. Yaxşı, əz. Bir sıra öncə rüyamda toru görmüşdüm. Hə, və gerçək oldu. Evimə gəldi. Sahi mi? Kabustan farkız olmuşdur. Ay, kabustan fərqli olub deyə. Hə, deyəsən, hə. Nəsə, maraqlı və çox belə yağlı bölümüydü deyim sizə, hə. 1 saat 40 dəqiqə başa düşürsünüz. Şunlar nə? Ateş böcəkləri. Təhlükəlilərmi? Aaa, şirin sən deyir. Nəysə, əgər bölüm dalbadal 2 saat olacaqsa, mən o bölümü 2 yerə böləcəm. Və dalbadal 1 saat fasiləsi, yəni arada 1 saat fasilə ilə paylaşacam, yəqin ki. Ən optimal variant odur. Çünki birini paylaşdı, sonra bir gün sonra paylaşmaq. Ən zor zamanlama. Nə üçün? Sevgi üçün, brat. Vay canına. Bilirəm, bəzi şeylər, tuhaf şeylər yaşadıq. Amma yaxşı ki, gəldim. Şadam ki, gəldim. Mən də. Əl-ələ tutun da. Azından əl-ələ tutardız, ayıbdır. Ya doğrusu, ayıb deyil. Artıq buraya nə gələcəyimi öyrəndiyimə görə istədiyin zaman dönə bilərəm. Deyilmi? Nə zaman? Bilmirəm. Ortalıq sakitləşəndə. Rangdörəkdən sonra mı yəni? Hə, evet. Zor. Deyəm, mən bunun üçün açmaq istəyirəm. Ayda. Tələsən təndirə düşər söhbəti bu deyə. Gözəyəm, çıxa bilirəm bunun üstündən. Hə, şu. Bunu açmaq istəyirəm. Bunun içində qəşəh materiallar var. Çıx da. Hə, şu.
içinde çox yağlı materiallar var da mənə belə lazım olan. Qaydacı Kratos deyəcək, hardaydın? Sonra materialları verəcək, hə yaxşı bir yox. Göz yumacaq materiallara görə. Hadi kızım, yapa bilərsən, davay, burada nə var? Kəstirmə. Aferin kızım, yapa bilirsin, yala, sənə inanıram. Bu dəqiqə bak, bir şey dayanacaq, sakitdir. Yallah biraz dinlensin koy. Yazığı yaman işlettik bugün. Rəsimlərin haqqında dediklərinə ciddiyim. Hakikaten yaxşıdır rəsimlərin. Bilmirəm nə tər patxıl deləsin. Həvəsləndirməyə çalışırsan məni. Keyfimi qaldırmaq. Hə, şey yarayır mı? Bir dəfə də sor görək. Ormandakı ses. Vaxtı gəlmişdi. O ne? Sus artık, ormanda kesersin. Sızlanmak için çok geç. Şimdi. Nedir ki o? Kimdir ki o? What the f... İçine pox. Kim idi o? Gryla. O. Gryla kimdi? Bu nədi? Kör heyvan. Nə olub, problem nədi? Heç bir şey hiss eləmirəm. Hissedecek bir şey yok. Gryla ruhunu aldı. Harada yaşayır? Ne ararsın? Bir kış yeterince kurt gömdüm. Bu kış yeterince kurt gömdüm deyir. Məni izlə. Ha, deyir bu kışta deyir onsa kifayet kadar deyir öldürüm şey. Canavar basırmışam bu da olmasın. Kurdu Gryla'nın elinden kurtar. Dikkat, bu yatıqlar hızlıdır. Getdi, xilas eləmək. Biz yazıq canavar. Canavarı ayağından yapışdırdı, apardı. Burası Gryla kimdi, ruhunu aparan kimdi, demədi heç nə. Burası gedir ondan döyüşməyə. Nə qədər görə bunlar, xırda xırda. Neyse, döyək gedək. Şöyle kurtardı. aha gözde. Buradaki yığaq materialları. Az hara kaçırsan bir yerde dayan. Aha yerin altındaki it de geldi. Ha ne olursun ha. Ha rəhlədilər. Belə. Səbləşmə. Gryla rastlasaq lütfən ortamı gerçək bir şey yapma. Niyə? O mənim böyük annem. Nə? Hər zaman böylə deyildi. Babamın kaderini önünə keçəcək bir şey yapmayacağını öyrənincə dəyişdi. Anladım. Keçmənin yolunu bulmamız lazım. Keçmənin yolunu tapmalıyıq deyir. Nəysə bunun nənəsi ilə dalaşırıq. Bunun nənəsidir. Babamın taleyini dəyişə bilməyəcəyini, yəni babamın dedi atasının. Qızın atasının taleyini dəyişə bilməyəcəyini öyrənəndə. Belə oldu, qəribə oldu. Daha öncə rastladığımız ağaclara bənzəmir. Get. Diğer tarafta bir şey görürsən, baxıram. Bu tarafta heç nə yox. Keç. Gözəl. Yola davam. Gedək görək. Bu canavarı niyə götürdü ki? Deməli bunun nənəsi ruhu zad ala bilir. Bunu Alyasa pasında. Anası məşhur kahin. Yenə şey bundan.
Ah, bilmədən şey aktivləşdirir gücü. O yerin altındakını da öldürməyə lazımdır vaxtında. Aha, gel belə elə yaxşı. Aha, itə bax. İtlə it dalaşır. Yoxsa yaxşı şans var idi, onu sərsəmlətmişdim. Sərsəmlətmişdim onu. Salma məni arxa. Vay amıq. Ha, öldü o yekə. Yerin altındakılar qaldı. Bunlar axmaq şeylərdir də. Çox mazgı şeydir də bunlar. O zamanında bir çox şey dev yaşadı. Nə oldu? Annemi soruyorsun yani. Ay sağ ol, amma kısma dair nəsə üzgünüm də vay. Your mother left the path of the giants way before I was born. Aha, nəsə anası haqqında danışdı. Prosta bilmədim, Atreyin anası yoxsa öz anası. Ham deri. Bunu da götürdük. Çıx buradan. Ah, tülkü. Lata, get. Burası Qrailənin evi, işıq yox. Tuzaqlarına baxmaya çıxmışdı. İçəridə başqa heyvan ola bilər. Tez olmalıyıq. Yoxsa peçimizə odun qoyacaq nənəsi. Buralara nə olub ala? Hər yer qan, hər yer xarab. Ha, deyir yuxarıda başqa yol olmalıdır. Düz gedirdim. Hə, mən də elə bildim ki, orada əlavə yollar falan var. Ha, yuxarı görürəm. Yuxarıda nəsə şey var. Ha, bu yol işarələri var. Ha, bu işarələri bura qoyan Allah canını sağ eləsin. Qoymasaydılar, bilirsiniz nə qədər milleşib qalardıq bu oyunda. Çox ağıllı seçim idi onu ora qoymaq, əlavə eləmək. Buradan sonra nə? Bundan sonra nə? Azoran vursal da. Ha, keçəmsən? Ha, oradan sonra nə? Mən ora çıxara biləcək bir yol var. Ah, gördüm. Qəşək. Qız düzəltdi. Dur, sana bir yol açacağım. Gözdə aç. Hə, bu Qrayla hayvan ruhlarını neyinir? Onların anılarını yaşa bilir. Hiss eləyir. Hür hiss eləyir. Koşarkən, kürürərkən rüzgarı tək dərtlərin avlarını və uyacaqları yer olmasın. Nəm nə. Amma sahtə bir hissdir. Hmm. Oh, arvadın evinə bax. Rayla hələ də çöldədir. Wow, əşyaları çox böyükdir. Canavar ardadır. Burada killerin kapısı var. Hayvanlar orada tuta bilər. Uyda, nə buyda da bunun nənəsi? Loki, kədərimi bilirik və böyük annen tarafından öldürülmək yazmır orada. O işlər öyle işləmir. Davay, qəşək, getdik, itələ. Şey səhbətinə oxşayırıq, Heraklidir, yoxsa kim idi, Persey, kimdir? Gedirik divlərin evinə girirlər, qoyun kimi geyinirlər. Sonra divi kor eləyirlər, zədə o səhbət. Onu oxşadı, biraz. Fi, fay, foy, fuy, qışqırır, div gəlir. Nağılı oxuyanlar, ya multikinə baxanlar bilir. Nə filminə, nə bilim. I think I can hear something breathing near the back of the cellar. Me too. I'm not hearing their voice. Mən elə gəldi ki, nəsə hiss edirəm, kimsə nəfəs alır. Bundan sonra yoxdur gediş. Şo, elə buna görə. Yaxşı, buna da şükür. Nəsə yarımçıq kimi qaldı ora mənə, o yaxşı. Amma yəni. Diyan, sonra.
Bax, bu yaxşı olmadı bax. Bu da belə. Aa, gördüm. Şeylərin dibində elə var, baçokların dibində var. Bax, görsən. Vso, oldu. Nasıl təbii ki olacaq, çünki mən eləyirəm onu. Aa, burada bir dənə də yazdım mən, yox, parçalanmış run. Kerti gümüş. Aha. Gəldi deyəsən. Nənəsi qayıtdı. Bu nədə la ilan? Mən bir şey hiss eləmirəm. Digərində kimi. Ruhunu almış. Əlimizdən gələn bir şey yoxdur. Şariklərdə kimi tut şunu. Nə yapıb? Pek hoşlanmadığım bir dev var idi mi? Pek hoşlanmadığım bir dev. Nə? Boş ver. Bu olsun. Olmaz. Ya, eləyə bilməzsən. Hani nə yapacağımı bilirdin? Vaxtı gəlincə, bəli, elə alır almaz. Bilirəm, amma əbədiyən saxlanmazlar, elə deyil. Ola bilməz ki, bütün həmişə gizlənsinlər. Həm bakalım görə, bırakalım dövülsün mü? İlanın yekəliyinə bağı. Əminsən? Yox. Diyan, divin ruhunu ilana soxmaq istəyir. Ki yaşasınlar, çünki bədənləri yoxdur axı, ruhları var ancaq şarikin içində. Bu hissəni əslində bilmirəm, nə tələ edirlər. Pekala. Gəl onda bir yerdə eləyək. Ayda, deyəsən başa düşürəm nə qarırlar. Vekya. Deyəsən başa düşürəm nə qarırlar, Vekya. Divin ruhunu ilana yerirdilər. İlan bədəninə. İlan başa düşmürük hələ də ki, nə olub? Yəni, daha doğrusu içindəki div. Ya nə, ya başa düşmürəm necə işləyir. Dur! Belə bu mu? Hara getsən? Bir şey yaradı mı? Bilmirəm. Al. Həmən mi vazgeçdin? Onlar sənin sorumlun ondan deyil. Gerçəkdən. Məncə səndə qalmaları daha yaxşı olar. Loki. Əminsən? Bana Atreus denən. Yaxşı. Nənəsi gələcək dalaşacaq elə nənəsinin, yoxsa nə? Day, bu da Little Nightmares oxşadı biraz. Geri dönəlim, mərdivənlərə. Özür dilərim mən. Girdiyimiz yerdən geri çıxmalıyız, burada olduğumuzu bilməməli. O zaman çıxarkən bardağı düzəldərim. Gedəcək ki, gəli bircə. Ya, gəlir. Oha. Uyda. O bayaqçı ilan səhnəsində çox böyük bir təxminim var. Amma əvvəlcədən demək istəmirəm, əmin olmamış.
Oh, yüce yukarıda da. Hı-hı. Arabanın kuruşkasını iki nefer kaldırır. Gizden, gizden. Mızmızlama. Evet, birazdan hatırlamayasın. Axı onu öldürəcək, yox, əngəl olacağız. Nə zamandır qarışmayalım diyorum, amma halı heç iyi deyil. Bilirsənmi, mənə təşəkkür eləməlisən. Ruhunun kimə faydası var ki, ruhun? Sadəcə izdirab qaynağı. Sənə imrəniyorum, nə deyir? İmrənmək nədir? Heykələ, qazan olmadan ruhlar bir işinə yaramaz. Onu oyalacağım. Sən də kurdu qurtar. Sonra qazanı qırarız. Həminsən? Hayır, amma sürəkli saxlanmayız. Qəşəy! Atrayın elədiyi kimi yanaşma. Əmin deyiləm, amma eləyirəm. Büyük anə? Sana bir daha gəlmə demədim mi? Doğru bax, mənə bax. Sən unutduqca çıxıb kendini xatırlayırsan. Kendini xatırladırsan, deyir. Lütfən belə yapma. Ragnarok gəlirsə nəsə deyir. Kədərinin kimə faydası olmuş? Annenin kədəri gənc yaşda göçmək miydi? Gənc yaşda. Babanın kədəri süzmə salakla evlənmək idi mi? Aha, buna nə? Dostunu mu gətirdin? Loki! Loki mi? Bırak onu! Oy, pox kimi çırptı. Oha! Aaa! Little Nightmares! Buradan beni izle. Ne yoxşuyur it kızı. Bir gözde görmür. Ucaz yoxşuyur. Gittik. Bu taraftan. Kaçın siz, kaçın. Var bu taraftan, mutfağa giden bir yol var. Haradasız? Ha, təzdən kuhnaya qaydırıq. Ha, düzdür. Qazanı qırmağa. Buralar niyə belə meyir meyvədir? Burada nə var ki? Orada bax. Keçə bilərsən qarşıya. Keçməyə keçərəm, canını da alaram. Nereye gittiniz ha? Gizlendiniz. Oturup resmini eləyəcəydin də. Krila, canını aparıq gözə. Qəşək. Oh! Aha, başa düşdüm. Qazandakı runlara vurmalısan. Qəşək. Qazan onun başını xarab edir, deyil əvəz. Aha. Aha, qıza bax, ilişir imkan vermir. Qırıl da burdan. Qəşə, arvadın əlindən qazan aldıq. Qəşə, niyə bura gəldiniz, deyir vabşi. Oha. Uzaq dur deyir. Davay qalxaq yuxarı. Davay tez ol. Aha, mum var. Nə mum ha? Uyda, epik döyüşdü demişsə. Soğuk içime oturmuşam həyəcandan. Çox həyəcanlıdır yani. Sən mənim şeyimi dəyməyəsən babşam qazanıma. Uyda bu nə də ola? Ayda! Ay yox! Ay ölmədim hə. Qəşəy, rundan dəydik.
Ama bak, aşağıdaki şey dolubdu. Oha, bana ne cərəzim var kızım. Davay götündən götündən. Aha. Ruh salıb dura bilməzsən. Heyvanlar onlar. Onlara ola, onlardan olursam heç nə olmur. Aha. Aa, qazana vurmalıyam. Yoxsa şey yoxdur, effekti yoxdur yoxsa. Yan qaşa, hayır, dur. Duramıq. Nə oldu, nə vardın? Gözündən bir dənə. Qazanı qırsaq ruhlar qaydar. Davay. Yox, çox güclü atırı. Yen də, divdir də, divlə dalaşırsan. Dur. O mənim o, bırak onu. Vso. Yox. De öyle de. Ne elədiniz? Qazanı qırdıq. Səni xilas elədim. Böyle ite dönüşecek. Sən anan qarnından çıxar çıxmaz geri itlere atardım. Canavarlara. Aman. Çıx buradan. Rədd ol. Çıx buradan. Eləmə. Sakitləş. Gidelim. Başa xarab olub arvadım. Elə bildin yaxşı elədin nəvə. Sən heç kimsən. Kimsə səni xatırlamayacaq. Loki belə. Niyə ki? Onun hekayəsinin bir parçasısan prosta deyir, unudulacaq. Atasının ölümünə o qədər başı qarışacaq ki, deyir, yasını tutacaq ki, yaddan çıxaracaq səni. Sən bir də tutsam, gerək dədən, valideynlərlə bir yerdə öləydin kaş. Eləcə buraxmaq güvənlimi? Bəlkə arxanca gedəcək, bana yemək bırakırdı. Mənə yemək bırakardı deyir. Nə? Məni umumsamadığını söylədi, amma bəzən uyandığımda ateşin başında bir somun ekmək buluyordum deyir. İndi onu verməyəcək deyir. Deyir, mənim vecini almırdı. Amma həmişə yemək verirdi mənə. Əvvəl pişirdiklərindən, indi verməyəcək. O canavar deyil. Sadəcə başı xarabdır. Yolunu qayb etmiş. İtkin düşüb. Gedək mi? Gedək. Gedək, gedək, atırıq, gedək. Aha, kaldron, qrulya. On verdi. Bu taraftan səni geri götürməliyik. Sandığından daha uzun qaldın. Neysə, azından canavarı xilas elədik. İlanı xilas elədik. Angry Boda, sorun yox. Enində sonunda olmalıydı bu. Mən, siz əslində ağılma bu dəqiqə gələn nədir? Biz ilanın bədəninə div ruhu verdik. Atreus, yarış mənlə. Hadi, anlamadım, sanma. Geçən səfər revanş istəmişdim. Əşi, boş ver, əziyyətən mən. Keçən səfər mən sağa qalib uyardım. Məncə bərabər idi. Məncə heç deyildi. Yarışaq. Səhv olduğumu göstər. Yaxşı. Gəlirsən ya yox. Oha. Tülkü mü? Haqsızlıqdır amma. Oha. Biz də canavara dönüşdük. Qəşək. Qəşək, səhnə xoşuma gəldi. Elə bil Afrikaya düşdüm. Hələ bunun əlməyinə bax, hürməyinə bax. Yenə yeniləsənə, ona suruyətdən də sıra azaltırıq.
Haa, məncə elə deyil. Hop! Oha! Oho, səhnəyə bax. Səhnəyə bax sən. Az qalsın çatmışıq deyir, aha. Ayda qız yenə çatdı. Mən haqqətən yoruldum. Yormaq mı? Bütün yolu tükü üstündə getdin. Loki. Atreus. Təşəkkürlər. Öylə üstünə gəlməsinə üzüldüm. Mən də. Heyvanlar da gəldi, oradadırlar. Artıq evə dönməyə hazırsan, ağac evi kəşf et. Karar verincə mabedin o nəbdimlə. Gitmək zorunda olmayan, istəyirmisənsə getmə. Kəhanətin nə zaman gitmən gerəkdiyindən bir şey yazmayıb. Hə, kəhanətim. Deməli, tema nədir? Məncə biz qızı öyrətdik ki, yəni kəhanətlə yaşamaqla deyil də, yəni yazır-yazır düzdür. Bu nədir? Qoy bir dənə buna baxaq. Hələ inanmırsan, eləmi? İnana bilmərəm. Sən də axmağam. Elə deyil. Məncə, babanı o qədər sevirsən ki, atanı. Düşünürsən ki, onu acılara tərk etdiyin bir dünya düşünürsən, düşünəmirirsən. Hə, onun öldüyü bir dünya təsəvvür eləmirsən, yəni. Ağzı içində. Gəl. Bir şey göstərməliyəm sənə. Bu nədir? Şarik. Nə şarikdir bu? Laufey. Laufey. Anamın adı. Keşke boş olmasaydı ama boşdu. Anne babanı kaybetmek ne demek bilirəm. İkisini de bir yerde itirmek. Anasına anasına ayrılmış şardı bu. Annen artık yok ama baban hala vaxtın var. Veda etmək üçün. Demək istədiyini anlayıram və minnətdaram ama. Ama. Bilmirəm. Taliyyəmizi çoxdan yazılmağını qəbul eləmirəm yəni. Qaşıya əl-ələ tutuşdular. Şimdi sənə nə olacaq? Bilmirəm. Dediyim kimi. Sən gedəcəyin qısmında rolun bitir. Sən gedən o qədər, fisi ondan sonra. İstərsən qala bilərsin. Məncə sənin rolun sən istədiyin qədər böyük ola bilər, yəni. Sən istədiyin qədər ola bilər. Nə eləyəsən? Bilmirəm. Babanın ölümünə seyircə qala bilməm. Prosta baxa bilmərəm də dədəmin ölməyinə. Çox bələnəm mi? Dönməliyəm. Yaxşı. Okey. Hə, nə hə? Burada ulduzlar başqadır. Yox. Sən fərqlisin. Yenə görüşəcəyik. Sual vermir, deyir görüşəcəyik yenə. Təbii ki. Şimdi gözlərini qapa və onu sıxıca tut.
Kayıp etmeyi istemezsen onu. If. Düşün hadi. Tekrara. Öz kravatında yuxudan oynayacak bak. If. Ayda demek ki Midgard'daki eve gevşey olacak. If. Midgard'daki eve getdi çıxdı. Loh. Loh. Ola bilməz. Odin gəlsin, şarları əlindən alsın, sən də peçində qalsın. Aha. Qəşək. Əla. Köpü olun teleportu, şar getdi. Tapacaqlar sən amıq. Digər ev, digər ev. İşləmir, brat. Kabusa döndü. Resident Evil. Kaşak. Bunu öldürdük. Oxay, oxay, aha, heyecan, heyecan bastı. Hop hop hop, ehtiyatlı ol. Oha oha oha. Kaşak. Oha oha. Onu belə elək deyilsin. Nəsə tez qutarı, xoşuma gəlmir. Kaşak, bu getdi aradan. Ən pisi oydu. Ayda bu zəhləm gedir bunların bu hərəkətindən bax. Hər yeri donma atırdılar. Ox, götündən nə deydi ox. Bu da belə. Sindirlər dönüb babamın asıl qutaracağımı bulmalıyam. Amma Angir Bodanı şey eləməliyəm. Başıma nə işlər açdım? Saxlamalıyam Angir Bodanı. Sindirin evinə dön. Məncə bizi kimsə izləyir. Ah! Sən nə yapıyorsun? Fenri görmək istədim 2 günlüyündə. Mənə yalan danışma. Niyə buradasan? Tək başına. Əcəlinə mi susadın? Ölmək istəyirsən? Sən kədər deyil. O zaman nə? Niyə? Gizlətdiyin şey nədir? Deyəcək görəsən ya yox. Bu yolu səninlə yürüməyə çalışdım. Hər istədiyini yapdıq, amma heç birinə inanmadım. Yenə də yanındayım, çünki tək önəmli olan güvəndə olman. Hayır, deyil. Səni kim qoruyacaq? Məni qorumaya ehtiyacım yox. Əminsən? Nə bilirsən? Söyləyə bilmərəm, amma mənə güvənməlisən. Mən sənin sırlarına bir şey dedimmi? Eyni şey deyil. Nətər yəni, bir şeylər gizlətdin ki məndən, anlam gizlətdi, haqlı səbəbləriniz vardı amma mənim də var, niyə sən? Sonra. Bax Kratos, niyə, bunlarla dalaşmalıyam olsa. Bax Kratos, uşağı götürərdin, gedərdin o bir dünyada danışardınız da, yəni. Paltar möhtəşəm durmuşsa. Bu saniyəli dondurmağı söhbəti superdir. Yeni yaratıq. Yeni yaratıq deyə bunlar, bunlarla dalaşmışıq. Əvvəlki bölümdə. Bir də, qadıq var bir də. Uyda, çox həyəcanlı momentlərdir. Prosto dalbadal oldu, heç fasiləsiz oturub oynayıram bayaqdan. Fikirləşin ki, 2 saat yarım ki fasiləsiz oynayıram. 2 saat yarım. Yəni, o dərəcə oyun adamı bıraxmır da, yəni ki, get dincəl. Yox belə şey. Atreus da işləmir. Oh, bu nədir? Valkür. Dur, biz unutdun mu? Vanadis. Bu Valkürü tanışdığımı sanmam.
Nereden bilirsən? Hatun kanlı canlı ama farklı. Bizim hiç galiba başarmış. Ayda, Valkürlə dalaşmaq vaxtıdır. Ayda, bu başka Valkürdür. Qəşək, canım da azdı dibində, əla. Biz sənin bacılarını xilas elədik. Ona bax. Bu son moment qaçma söhbəti bizə çox kömək eləyir. Bu başqa Valkürdür, fikir verin buna. Bu başqa Valkürdür tamamilə. Mimir də dedi ki, bu ətli qanlıdır, bu başqasıdır. İnsafı yoxdur deyir. Aha, ayda, mən qalxanı niyə tutmadım? Ha. O, öz başına önce dalaşır. Ah! Qaldırdı amıq məni ara apardı. Az aparma. Oy, öldürdün az. Ah, belə şey də bacaram artıq. Yaxşısan ata. Kratos mənə düşməndən şeylə. Aha, yaman çətindir deyim sənə bununla döyüş ha. Aha. Qəşək. Aa, yox. Nəysə, çətin döyüşdür, amma mümkünsüz deyil. Aha. Biz səni azad edə bilərik, qayət hür görünüyor evlad. Deyəsən onu heç o cin tutmuyubdur. Ayda. Gözlə, yaxşı gedirdik. Ayda, yaxşı gedirdik. Son momentdə sıçdım. Aha, belə olmaz axı. Az qalıb, canı çüt-çüt qalıb. Maz uduzmaq buna çüt-çüt canla. Yox, yox. Yox, qaç bura. Ayda. Öldüm. Yox, demək öldüm. Freya? Freya'dır bu. Axıla gələn hər izdiraba, hər kədəri yığdıracam səpənə səni. Ala, Freya'dır. Yox. Canavara dönüşdü bu, ayya. Qəşək, ay yox, nə oldu? Atreus, özünə gəl. Sən bunu istəmirsən, Atreus, özünə gəl. Ağlına mükayyət ol. Onsuz da kontroldadır. O dostumuz. Aha, Freya'nın xətrinə dəydi söz. Toxundu Freya da, dost xətrinə dəymədi. Atreus. Atreus. Bir şeyin yoxdur. Aha, nə oldu? Partiyaca bu dəqiqə. Çaynik kimi qızır Kratos bu. Daşı götürdü. Nə oldu bilmədim. İkinci round. Maybe. Bəlkə. For the moment. Bu dəfəlik. You are more use to me. Mənə bu dəqiqə canlı daha faydalısın. İşimə. Faydalısın canıma. Nə işinə, nə olub? Qız deyəsən onun dönüşməyini gördü nəsə. Atreus. Oh.
evə. Evə mi? Ya necə yəni? Döndüyümdə gerçəkləri anlatacaqsan, işləri yoluna qoymam lazım. Aha. Biz götürürüz. Majestələri sizi görmək nə gözəl. Bradnefer, nəsə söyledi yəqin ki. Gözünün önündən ayırmayın. Adamı duydun dəli fişək. Davay et şükalağıma. Nə istəyirsən? Bu diyara bağlı zincirlərimi qırmaq. Vanaheimə gedirik. Sadəcə biz qaldıq o zamanı. Vanaheim, aa bunların diyarıdır Vanaheim. Vanaheimə keçid həmən gəliyor. Hiddətdən və hiddəti və ya yiğitliyi seç. Yiğitlik öfkəyə hasar verməkdən ziyadə eləşməni için tükətir. Silah menüsündən Kratos'un öfkə kullanımını istədiyin zaman dəyişə bilərsən. Dəyiş amıq. Spartalı öfkəsi. Yiğitlik, hiddət. Hiddət lazımdır. Qaldıra da bilərəm hətta ikinci səviyyə. Nə verir mənə? Nə verir mənə bu? Qaldıraq. Bilmirəm nə verir, prosta qaldıraq. Hələ bağlıysan, sən niyə necə gedəsən? Diyardan atılmamı önləyəcək bir koruma büyüsü yaptım. İhtiyacım olanı bulana dək dayanır. Bəlkə nədə o? Mənim Midgard'a bağlayan büyünün qaynağı. Bulacağız və yox edəcəyik. Yardım eləyəcəm. Amma yaptıqlarımı dəyişdirməyəcək. Bilirəm. O yüzden iş bittiğinde seni öldürebilirim. Gedir iyi ya yok. Neyse çok epik bölümüydü. Arda 2 saat yarım fasiləsiz oynuyorum. Yəqin bu bölümü 2 yere böləcəm. İkinci de sağolaşma olacaq. Epik bölümüydü. Yəni Atreyla neler yaşadıq. Getdik nə bilim ilana ruh soxduq. İlan çıxdı getdi. Nə bilim canavarı xilas elədi. Nə bilim Angry Boda ilə tanış olduq. Gəldik burada. Nə bilim şarik. Dev şarikləri verdilər bizə. Bir paket misketləri. Gəldi burada Freya ilə döyüşdük. Müvəqqəti barış. Vanaheimə gedirik. Yəni bu 2 saat ərzində o qədər dəhşət çox hadisələr baş verdi ki, mən şokdayım bu dəqiqə. Bilmirəm hansını həzm edeyim. Ona görə mən sizlə burada sağollaşıram. Gedirəm onları həzm eləməyə. Növbəti bölümlərdə öz fikirlərimi bildirəcəm bu arədə. İndilik isə sağollaşıram. Bir daha təkrar edeyim. Serianın sponsoru kralgames.az. PlayStation oyunları ala biləcəyiniz güvənli bir yer. Disk misk falan heç nə yoxdur ehtiyac. Gedirsiniz, alırsınız, istifadə edirsiniz, oynayırsınız. Belə. Sağ olun, növbəti videolarda görüşənə dək.